çevrildiği məkana çevrilib. Bundan başqa, yerli neft sektorunun inkişafına xüsusi diqqət yetirildiyi Azərbaycanda turizmin inkişafı da sürətlənir. Prezident İlham Əliyevin həyata keçirdiyi məqsədyönlü siyasət nəticəsində bugün ölkəmizin bütün bölgələri kimi Gəncə də öz qədim və tarixi görkəmini saxlamaqla müasirləşir. Şəhərdə yeni istifadə verilən Vego Otel də həmin istiqamətdə atılan addımlardan biridir. Prezident İlham Əliyev Gəncədəki Vego Otelin fəaliyyəti ilə də yaxından tanış oldu. Vego Otel Gəncə şəhərinin mərkəzində yerləşir. Otel ən müasir standartlar səviyyəsində inşa olunub. Prezident İlham Əliyevə məlumat verildi ki, burada dünya otel biznesində mövcud olan ən yüksək xidmət göstəriləcək. Otaqlarda qonaqların istirahəti üçün maksimum şərait yaradılıb. Məlumat verildi ki, təkcə Gəncə üçün deyil, bölgə üçün də əhəmiyyətli turizm obyekti olan bu otel mükəmməl infrastruktura malikdir. Vego Otelinin istifadəyə verilməsi bölgəyə gələn turistlərin sayına da müsbət təsirini göstərəcək. Otelin ətrafında Şah Abbas məscidi və Çökək Hamam yerləşir. Çökək Hamam 1606-cı ildə memar Şeyx Bahəddin Məhəmməd Amilin layihəsi əsasında tikilib. Bina günbəzlidir. Hamamda yenidən qurma işləri aparılarkən tarixi görünüş olduğu kimi saxlanılıb. Gəncənin tarixi memarlıq abidəsi sayılan Çökək Hamama otelin birinci mərtəbəsindən birbaşa yeraltı tunel mövcuddur. Tarixinə qayıdış, müasirliyin zirvə ömrü sözün həqiqi mənasında Gəncəyə çox yaraşır və gəncəllər bunu çox böyük minnətdarlıqla qarşılayırlar. Gəncədə gedən dinamik və hərtərəfli inkişaf bir daha təsdiq edir ki, zəngin tarixi, güclü ziyalı qüvvəsi, əvəz edilməz sənaye potensialı olan qədim şəhər Prezident İlham Əliyevin qayğı və diqqəti ilə müqayisə olunmaz dərəcədə dəyişir, gözəlləşir. Abadlıq və quruculuq işlərinin müasir və milli memarlıq elementləri əsasında aparılması və şəhərin tarixi imicinə zərrə qədər də xəlal gəlməməsi işlərin həm də elmi və yaradıcı şəkildə icrasını təsdiq edir. Müasir şəhər salma prinsipləri tam qorunur, milli memarlıq incilərindən həssaslıqla istifadə edilir. Bir sözlə, hazırda Gəncə qədim ənənələrini qorumaqla müasir Avropa şəhərinə çevrilməkdə davam edir.